Salamlar, vaxtınız xeyir olsun. Mən Adıgözəl Nakşin, insan psixologiyası metodisti. Bugünkü mövzumuz ondan ibarət olacaq ki, biz bundan əvvəlki yayınlarda, video çəkilişlərdə adətən bu mövzu haqqında bir növ mülahizələr, söhbətlər və real olan faktları danışdıq. Və siz də bilirsiniz ki, bəzi insanlar var ki, keçmişlərinin üstünə elə bir xətt çəkmək və sonrakı həyatları elə bir dəyişir ki, əslində bu ayıb deyil. Amma bilirsiniz, ayıb hardadır? Keçmişi unuda bilərsən. Amma elə davran ki, gülünc vəziyyətə düşməyəsən. Baxırsan ki, bir qızlardan söhbət getsin, sonra oğlanlardan danışılacaq. Baxırsan mini yubkalı, qısa şortikli, kroplu falan. Bunun açıq-saçıq dalına qabağını görməyən qalmayıb. Amma dəyişib imici, qapalılaşıbdır və bir dinə qarşı yanaşma tərzi yaranır ki, burada sən səhv çıxarsan, niprav çıxarsan, hətta belə deyək ruscada. Dünənki sən deyildin, dəyişməyinə. Bu dərəcədə nə lovğalanırsan, kimə özünü göstərirsən, xəstəsən sən, nə deməkdir? Və aşırı qıcıq tərzdə reaksiya, yəni bir növ baxın seçəcəksiniz, bir məsələ var, doğru dinləsən, sən deyir, ləzzət eləmirsən. Çünki normal olaraq davrana bilmirsən. Dəyişirmisən, normal olaraq davranda, güya bu illərin dindarıdır. Bütün dini şeylərə qatılmaz. Hamısında var. Və bunu da çəkilişlə, göstərişlə, şəkillə, zadla biabırçılıq. Sən idin də dünənə qədər şortiklə zaman dal qabağını açıq gəzən. Kim olmuşsan ki? Busan da. Biz olmasa lovğalanmadı ha. Çəkiliş oranı, onu da çəkib qoyardın da o birlər kimi. Gönüllər, şəkillər, videolarını unuduldu. Busan da sən. Və oğlanlardan isə baxırsınız ki, dünənə qədər tində siqaret damağına, çeçenka saç stilində olub, indi dini şəkillər, ürəklər, böcəklər, çiçəklər dindar olub. Əslində reklam eləmək bilin ki, çox pis bir şeydir. Çox pis, o da bir xəstəlikdir. Hər kəsə gör getmək. Bir nəfər çıxacaq, gəldin sən, vurdun başva keçmişi. Busan da bunu lovğalanmaq lazımdır. Lovğalanma qıraqdan gülünc görsən, bunu bilin. O qədər. Seanslarımız əyani və onlayn şəkildə həyata keçirilir. Qoşulmaq istəyənlər şərh bölməsindən yaxud şəxsi mesaj bölməsindən məlumat verə bilərlər.